Yaponiyada insanlar təbiətlə harmoniyada yaşayırlar. Yaponlara xas istirahət məkanları arasında təbiətin yaratdığı özünə məxsus yerləri incə toxunuşlar etməklə insanların seyrini asanlaşdırmaq xüsusiyyətinə geniş yer verilir. Hakkaida adasının Cəhənnəm Vadisi də belə yerlərdən biridir. Burada turistlər Nobidebetsu onsenində dincələ, Cəhənnəm Vadisini gəzə və xatirə şəkilləri çəkdirə, səyahətini unudulmaz etmək üçün suvenirlər də ala bilərlər. Jigoku Dani və ya Cəhənnəm Vadisi yüksək zirvə və yamaclarda qırmızı daş qayalarla əhatə olunmuş isti bulaqlarla zəngin ərazidir. Düz 20 min il əvvəl Kutara dağının püskürməsi nəticəsində 450 metr enli krater ümumilikdə 24,5 hektar aktiv geotermal ərazidir. Burada müxtəlif ölçülü dəliklərdən isti kürtlü sular və ya tüstülər çıxır. Qırmızı narıncı, sarı qayalar və Shinto məbədləri, giriş-çıxışda ziyarətçiləri qarşılayan Oni heykəlləri isə bu mənzərəni bir az da vahiməli edir. Elə tarixən də bura ən nəvi olaraq Cəhənnəm qapısı adlanıb. 8 kilometrlik ərazini müşahidə etmək üçün taxta yollar var və 20-30 dəqiqə sonra Oyanuma adlanan ən böyük gölü görmək olar. Həmin gölməçənin səthində temperatur 50 dərəcə selsidir. Yaxınlığında isə isti palçıqlı gölməçə də vardır. Yerdən çıxan isti çaylar, palçıq gölməçələri, termal və spa hamamları kimi yaxınlıqdakı Nobirebetsu Onsen istirahət mərkəzində istifadə olunur. Rəsmi şəkildə buradakı termal müalicəvi Onsen 19-cu əsrə aid edilir və hospital kimi fəaliyyət göstərir. Rusiya-Yaponiya müharibəsindən sonra əskərlər məhz burada rehabilitasiya olunublar. Burada həm də Cəhənnəm Allahı Emma-ya həsr olunan Shinto ibadətgahı yerləşir. Avqust ayında ona həsr olunmuş Cəhənnəm festivalı da keçirilir. 2013-cü ildə bərpa işlərindən sonra əngəllilər də burada rahat gəzə bilirlər. Jigoku Dani-ni Honshu adasındakı qar meymunları ilə Onsen özündən tanış olduğunuz Jigoku Dani ilə qarşıdırmaq olmaz. Bunlar tamamilə fərqlidir, lakin hər ikisində gəzməyə dəyər.